Salam əziz dostlar. İndi isə mən sizə bərdaşla mayenin arasında olan kiçik bir hissəni göstərəcəm ki, o keçiddir bərdaşdan mayeyə. Əvvəl onu bir çalım göstərim, sonra onu sizə necə çalmaq lazımdır onu göstərəcəm. Birinci barmaq burada. İkinci barmaq sarsimi, bax burada. Bir də göstərəm. Birinci barmaq ağ simdə. İkinci barmaq sarı simdə. Tutdum belə. Bu bəm simlə. Bir dənə sarı simi. Bir dənə də vurdum. Göstərəm bu şeyi. Bir də göstərirəm. Yenə də eyni şey. Bir balaca o birindən fərqlənəcək. Göstərirəm buranı.